Yoldaşlarına pusqu quran Ermənini aslan kimi yaxalır. Gülləni heyf etməmək üçün silahının qundağı ilə öldürür düşməni. Yorulmur, dayanmır. Fasiləsiz 8 günlük döyüşün ardından davam deyib istirahətdən imtina edir. Bu dəfə 5 medalə layiq görülən vətən oğlu şəhid Nicat Nəsibovu tanıdacağıq. Əlbəttə xidməti Başa vurduqdan sonra təhsili davam etdirdi. Təhsil davam etdirdikdən sonra Zonallı Tovuz 80 dəfə Qazaq sınası üzrə imtahan verdi, işə qəbul olundu. Şəqəb qəbul olundu, ancaq işləyə bilmədi. Oktyobrun 1-i özün əmri ilə bir işə çıxası idi. Sentyabrın 27-si idi. 30 illik həsrətində olan torpağım həsrətini çəkdiyimiz bir vaxtda onun Azad olunması üçün səfər bəliyə qoşuldu. Qazaxın 1-ci Şıxlı kəndindən olan Necat Nəsibov oktyobrun 7-sindən qaynar döyüşlərə qatılaraq Cəbrayıldan Laçına qədər döyüş yolu keçib. Hərbiya əzəldən könlü vardı. Aprel döyüşlərindən ön xəttdə can atan Necatın arzuları 44 günlük vətən müharibəsində gerçəkləşir. Döyüş meydanında dəfələrlə şücaət göstərir. Komandirin özünün dediyi məlumata görə deyirdi ki, hamızdan qavaq döyüşə Necat gəlirdi. Və Nicat deyirdi, bir dəfə də görmədik ki, deyir, məsələn, arxaya çəkilib. Çox cəngəvərliyindən danışırdı. Nicat çox sakit təbiətdə, amma içində coşqun bir uşaq olur. Nicat bir sorğunun çəşbi ilədik Nicat. Komissarlıqda görüşdük, bir şəkil çəktdirdik. Çıxdım komissarlıqdan, getdim yola bir də qayıtdım. Bir də görüşdük. Apa bir şəkil həm indi, həm də. Həmin günü çəkilən şəkil olacaq ki tam oğluyuq. 7-ci mispul. Çox ə, can yanıza bir uşaq idi. Məzarəhmdə təhsilə məlum deyəm. Məzarəhmdə var, yox, nar alışdıms. Və onun o şirinliyi xüsiyyəti o müharibədə şəkillər var, kadrlar var. O ağır dəqiqələrdə də uşaq gəlib. O çətin anlarda da, o toklun təcinc atəş səsinin altında da, qullar varanda da uşaqın, o uşağın o insanlıq sifəti görünür. Axırıncı dəfə bizlə danışdı 3 gün qabaqdan. Dedim ana maman dedi yaxşıyıq mama, dedi. Yaxşı, i̇nşallah gələcək, narahat olma. Hə sonra da ataslan danışdı şəhid olan günü. Elə dedi ana maman yaxşı olacaq, inşallah gələcək, müharibə dayanacaq. Nə deyib başqa bir, bir şey danışmırdı ki, yəni heç bir xəbər vermirdi ki, biz hardayyıq, hardadırıq, belə onlarda heç demirdi. Qaydanda danışacaqdı haralarda olduğunu. Füzuli, Cəbrayil Qubadlı Laçın dəhlizində gedən şiddətli döyüşlərdən fəxrlə söz açacaqdı. Hələliksə qardaşı da döyüşlərdə olduğundan ata-anasını nigaran qoymaq istəmirdi. Taç döyüşlərində olanda orada zəng gəldi, yəni o xəbəri Şəhid Qəvanı qarışmaq o deyişdi. Laçın dərzən çatanda bunlar istirahət etmişlər, həmən günü devləbucun gün istirahət elir, yəni sonra deyərcək döyüş var. Saat 10:00 döyüş başdır, kim-kim çıxmaq istəyir, yəni cətid könlə çıxandır, cədid deyərcək, yəni bu gün sənin istirahət günündür deyib yox. Döyüş başlanışı mədə qalmasın. Döyüş başlanışın 1 saat qabaq atamla danışıb, deyib salam açılıb, sonra set kəsilib, set kəsiləndən sonra 13-də döyüş başlanandan sonra saat 4-də xalam oğlunun birin qov şahid olmuşdur. 4-də qaxalam olub, qəbrə qoyulan anda qardaşım da şahid olub. Deyiblər ki, biz sənə biz 8 saatlıq start vermişik. Neçə gündür döyüşdəsə, sən istirahət etmərsən. Deyib biz bura dincəlməyə, yada ki krorta gəlməmişik. Biz bura döyüşməyə gəlmişik vətit irəllədikdir. Bir müddət irəllədikdir. Səndəmidir, sağda baş, solda ermənlər gezdənmiş. Və açıq-açıq getdikdir qavağa. Və biz orada çatdıqdir. Bir yarım dəqiqə qalmışdır möhkəm açıqma baş verir. Möhkəm açıqma baş verdikdə verdikdədir. Yoldaşlar da arxadan köməyə gəliblər. Döş bir müddət çəkib o otusnaqə gündəsinə düşgəlirdi. Oğlumuz qəhrəmancasına hələk oldu. 30 illik kəsirsində olduğumuz torpağa, torpağın oğlunda öz qanı ilə həsrətdə olan torpağın mərhəməlhəmini sağaltdı. Laçındəhlizi onun döyüş salnaməsinin son ünvanı Həyat yolunun axırıncı dayanacağı olur. Moto atıcı Nicat ömrünün 24-cü payızında şəhidlik zirvəsinə ucaldı. Nicat Səməd oğlu Nəsibov ölümündən sonra vətən uğrunda hərbi xidmətlərə görə Cəbrayılın, Qubadlının və Laçının azad olunmasına görə medallarla təltif edilib. Şəhidlərimizi qürurlandırırıq. Allah bütün şəhidlərimizə rəhmət etsin.